Bakıya və Respublikanın digər ərazilərinə hər dəfə yağış yağanda küçələri, evləri su basır. İnsanların, maşınların hərəkət etməsi mümkünsüz hala çevrilir. İnsanlara xeyli miqdarda ziyan dəyir. Lakin bu problem hər il təkrarlanır. Bəs nə etməli? Ekoloq Telman Zeynalov deyir ki, Bakıya hələ normadan az yağış yağır. Bu problemlə qarşılaşmamaq üçün adiyyatı qurumlar mütləq ki işləməlidirlər. Bakıya yağan yağışlar yenə Bakı küçələrini su altında qoydu. Bu yağan yağışlar normadan artıq idi mi, belə oldu? Yoxsa hər il bu təkrarlar mı demək olar? Nədir bunun problemi? Yox, normadan artıq yağmayıb yağış. Yəni demək olar ki, 10 ilə yaxındır Bakı Azərbaycanda quraqlıq keçirdi. Quraqlığın əsas səbəbləri də ki, Atlantik okeanda La Niño, El Niño cərəyanı hərəkət dövrü sürürdü. O da ki, isti cərəyandır. Hər yerdə də ki, demək olar, tək, əgər burada quraqlı keçirsə, mən deyərim ki, Cənubi Amerikada camaat aclıq keçirirdi. O qədər insan məhv olub gedib orada. Çünki balıqlar, isti suda balıqlar qaçırdı soyuq suya. Onlar da, onlar ömür boyu balıqla dolanan Meksikadır, Panamadır, onlar balıqla dolanan dövlətlər qalmışlar balıqsız. İndi La Niño cərəyanıdır. La Niño cərəyanıdır ki, həmişə şərqdən qərbə doğru əsir. Yəni, soyuq küləyi gətirir. Görürsün, soyuq küləyi gəlib Bakıya da çıxır. Bu onu göstərir ki, doğrudan da bu il qışımız öbürsü illərə nisbətən soyuq keçəcək. Qar üzü görəcək. Uşaqlar 10 ildə qar üzü görməmişlər, indi qar üzü də görəcəklər. Yanıtlanan səbəbi odur. La Niño'nun qış vaxtı peyda olunması. Onlar dedilər ki, ayrısı avqust ayında gələcək, lakin görürsünüz ki, oktyabr ayında havalar başladı soyunmağa. La Niño oktyabr ayında. Bu bir ikinci ki, əgər 200-300 metr dərinlikdə soyuq sular üzə qalxırsa, indi lap dərində 1 kilometr, 2 kilometr dərinlikdən sular yuxarı başlayıb yuxarı qalxmağa. Sakit okyanda. Ona görə də La Niño, El Niño-nu tamamilə basır, kənardan çıxartır. Hava təkcə burada yox, yer kürəsində hər yerdə havalar soyuyur. Əgər burada soyuyubsa havalar, Afrikada ola bilər ki, qar yağsın. Burada da qar yağacaq, ancaq həddən artıq çox dəhşətlidir. Belə soyuqlar hər 15-20 ildən bir olur. Deyirlə, qlobal istiləşmədir ha. 10 ildir bizə laylat şartları 20 ildir, qlobal istiləşmədir. Qazdan zaddan imtina eləyir, ona görə ki, görürsünüz, oktyabr, noyabrın 18-idir, hələ indi qədər atapleni verməyiblər. Ancaq həmişə havalar soyuq keçəndə noyabrın 15-də atapleni verirdilər. İndi hələ verməyir, əmir yoxdur. Onda belə başa düşmək olar ki, Respublikanın su altında qalması ekoloji probleminin... Yox, ekoloji problem deyil o. Örgənmiş ekoloji sözü deməyə, ekoloji problemdir, ekoloji problemdir, o deyil. Ekoloji problem, tullantıları idarə elə. Əgər su gəlirsə və şəhəri doldurursa tullantılarla, bax, o ekoloji faciədir. Çünki tullantılar idarə olunmur, hara gəldə atılır, çayın məcrəsinə zadına, çayın qıraqlarına. Ona görə də su gələndə, bəlkə yağış yağanda, su gələndə hamısını aparır şəhərə, kəndə zada çökür, yolu kəsir. Babı var. Demək kənar müdaxilələr səbəbindən yağan yağış suları evləri, şəhərləri basır. Yəni belə başa düşmək olar. Hansı müdaxilədən? Kənar müdaxilələr. Bu ömür boyu olur, hər iki ildən bir. Bir var ki, isti, mülayim keçi. Bir də var ki, soyuq gəlir. O da o, sakit okyanın dərinliyindən asıdır, dərin qatlarına suyun üstə qalxmasıdır. Bu səbəb ondadır. Bu da onu göstərir ki, atmosfer havası ilə okyan suları bir təmasdadırlar. İqlimi onlar idarə edirlər. Heç kəs iqlimi idarə eləmir. İqlimi onlar idarə edirlər. Bir də günəş. Bu, çünki biliriz ki, yer kürəsinin üçdə bir hissəsi qurudur, üçdə iki hissəsi yer
su tutur da, ona görə də ki, su ümumiyyətlə meydan oxuyur. Son dövrlərdə, ancaq El Niño'nun deyirəm ki, həddən artıq soyuq keçməsi hər 30 ildən bir olur. 30, 40 ildən bir, 10 ildən bir, 20 ildən bir, elə olur. La Niño həddən, El Niño həddən artıq çox isti idi. La Niño soyuqdur. Ona gördü ki, La Niño'da görürsünüz ki, hər 30-40 ildən bir qar yağırsa, indi bu il biz qarın üzünü görəcəyik. Dağlara qar düşüb, hələ bura yox. Tamam, bəs siz qeyd etdiniz bu tullantılarla bağlı, yağan yağışlarla bağlı. Bunlar şəhəri basmasın deyə, yəni insanların həyatını çətinləşdirməsin deyə hökumət nə etməlidir? Burada bilirsiniz, hökumət əmir verir, cənab prezident də əmir verir. Yerli məmurlardan asılıdır. Bələdiyyələrdən asılıdır da, vaxtında yığışdırın, vaxtında baxın. Dövlət sərmayə də bıraxır, yığışdırın, təkrar emal edin. Heç kəs ona fikir vermir. Deyir, dövlətin başı qaçır Qarabağa. Dövlətin başı qaçır Qarabağa 2 aydır da. Bəs şəhər dolur axı tullantılarla. Bəs onları vaxtı-vaxtında yığışdırın da. Niyə etmirlər bəs? Sizin fikrinizə. O sualı mənə vermir, sualı onlara verir. Bir də ki, dövlətə nə görə nəzarət eləmirlər? Sizin fikrinizcə bəs niyə etmirlər? Mənə elə gəlir ki, baş qatışıqdır. Söz vermiş 30 ilər ki, hakimiyyətə Qarabağ qaytarılacaq. İndi başı qaçıb ora, bunlara fikir vermirlər. Ancaq söhbət olunur ki, buna cənab prezident fikir verməlidir axı. Cənab prezident sərəncam verib, şəhər icra hakimiyyəti var. Rayon icra hakimiyyətləri var, onlar fikir verməlidir, bələdiyyələr fikir verməlidir. Vaxtı-vaxtında zibil yığışdırılmalıdır, vaxtı-vaxtında yeşillər boş olmalıdır. Deyirlər də yeşillər, cürbəcür rəngli yeşillər gəlməlidir. Hələ onları görməmişəm. Təzə yeşilləri doldurublar 5 dənə, 10 dənə, üstündə şəkillər qoydu, neyi hara atmaq lazımdır. Heç onu yerinə yetirmirlər. Nəzarət də yoxdur, ona gördü, bax belədir.